Salam. Real Interview efirdədir. Mart ayının 2-sindən 7-sinə qədər Amerika Birləşmiş Ştatlarının Beynəlxalq Münaqişələrin Həlli Mərkəzinin İdari Heyətinin üzvü Christopher Chamber və araşdırmaçısı Austin Clayton Azərbaycanda səfərdə olublar və səfər müddətində onlar Qarabağ müharibəsindən sonra vəziyyətlə və bu müharibə ilə əlaqədar məkanlara, xüsusilə də Gəncə, Bərdə və digər şəhərlərə səfər ediblər. Və biz hazırda qonaqlarımızla, yəni Christopher Chamber və Austin Clayton'la məhz bu səfər haqqında söhbətləşəcəyik. Hello, nice to meet you. Hər vaxtınız xeyir, Azərbaycana xoş gəlmisiniz. İlk növbədə Azərbaycana səfərinizin məqsədini öyrənmək istərdik. Our organization, the International Conflict Resolution Center, Beynəlxalq Münaqişələrin Həll Mərkəzi müharibə dövründə qurulub. Daha doğrusu, qurulma tarixi müharibə dövrü ilə üst-üstə düşdü. Bununla birlikdə, yay ayları ərzində bir müddət əvvəl bu sahə ilə araşdırma aparmaq üçün yeni bir düşüncə mərkəzi yaratmaq niyyətindəyik. İlk növbədə Rusiya ilə münasibətləri öyrənirdik. Ancaq sonra qərara gəldik ki, Qarabağ məsələsi bizim araşdırmalarımızda prioritet olmalıdır. Mən Georgetown Universitetində müəllimim. Həmin universitetin professoruyam və xarici xidmət məktəbində bir neçə həmkarım var idi ki, bu nöqtədə prioritetin Qarabağ olduğunu söyləyirdi. Və payızın əvvəlində daha çox fakt araşdırmağa hazırlaşırdıq. Sonra siz ərazilərinizi azad etdiniz. Eləliklə, o dövrdə işlər çox sürətlə hərəkət etdi. Bu müddətdə həm də Amerika Birləşmiş Ştatlarında seçkilər keçirilirdi. Prezident Trump məğlub oldu. Ona görə də diqqətimizi bir müddət seçkilərə yönəltdik. Amma Amerikada işlər qaydasına düşənə kimi yenidən diqqətimizi sizin böyük qələbənizə yönəltdik. Güman edirəm ki, imkanlarımız çərçivəsində gecikməmişik və bura vaxtında gəlmişik. Sizin hekayənizi dünyaya çatdırmağa ehtiyac var. Çünki erməni hekayəsinə qarşı əlimizdə fakt var idi. Baş verənlərə daha real baxışa ehtiyacımız var idi. Ona görə də bu məsələnin daha prioritet olmasına qərar verdik. Pandemiya şəraitində olsaq belə, Amerikadakı seçkilərdən sonra Azərbaycana gəldik. Gəldik ki, həqiqətləri öz gözlərimizlə görək. Səfərimizin əsas məqsədi də budur. To Azerbaijan now to go to these areas and see what was going on to get all of the facts and that's basically the story. You was in Gence and another. Siz Gəncədə, eləcə də Ermənistan silahlı qüvvələri tərəfindən dağıdılmış digər ərazilərimizdə oldunuz. Bilirsiniz ki, onlar dinç əhaliyə raket atıblar. Bunu necə qiymətləndirirsiniz və ümumiyyətlə gördüklərinizin təəssüratlarını bölüşməyinizi xahiş edirik. Yeah, so thank you again for having us. Okay. During the war I was following everything. Bir daha təşəkkür edirəm. Mən Cənubi Qafqazda baş verənləri yüksək dəqiqliklə izləyirəm. Dağlıq Qarabağ münaqişəsini dərindən öyrənmişəm. Gəncə və Tərtərə səfər edərkən orada baş vermiş dağıntıları öz gözlərimizlə gördük. Bu ərazilər münaqişə zonası. Ümumiyyətlə cəbhə xəttindən xeyli uzaqdaydı. Orada silahlı qüvvələr yox idi. Bunun məqsədi sadəcə Azərbaycan xalqına qarşı yönəlmiş terrorçuluğuydu. Ümumiyyətlə, dağıntıları görmək mənə çox təsir etdi. Biri var, bunu uzaq Amerika Birləşmiş Ştatlarından oxuyasan, biri də var, hər şeyi öz gözlərinlə görəsən, o, ailələrlə şəxsən görüşəsən. Bu, tamam fərqli məsələlərdir. Bu hücumlar nəticəsində bəzi ailələr öz qohumlarını itiriblər. Bu, çox dəhşətli mənzərədir. Gəncə və Tərtərdə insanlar o hücumlardan əziyyət çəkib. The people of Ganja and the people of Tartar and other border cities for many years, I believe. What action in Sizcə beynəlxalq ictimaiyyət Ermənistanın bu əməllərinə necə reaksiya verməlidir? Çünki həmkarınız da qeyd etdi ki, həmin ərazidə dinc əhali yaşayırdı. Orada silahlı qüvvələr və başqa hərbi birləşmələr yerləşmirdi. Well, there are a variety of avenues available. Some of them, you know, obviously to the international. Bunun üçün bir sıra imkanlar var. Əlbəttə ki, bu hərbi cinayətlərə aiddir və beynəlxalq məhkəmələr konkret şəxsləri mühakimə etməlidir. Bu Balkanlarda, Afrika ölkəsi olan Ruanda'da da belə olmuşdur. Həmin ölkələrin rəhbərlərinin bu işlərdə əli vardı, Ermənistanda olduğu üçün. Orada ultramilli hərəkatlar var və onların rəhbərlərini məsuliyyətə cəlb etmək, sonra isə məhkəmə qaydasında mühakimə etmək tələb olunur.
Mahiyyət etibarilə ədalətə tam nail olunması üçün, bərpa işlərinin aparılması üçün qarşı tərəf təzminat ödəməlidir. Ermənistanın maliyyə resursları yoxdur. Nə etmək lazımdır? Mən hesab edirəm ki, beynəlxalq məhkəməyə müraciət etmək ən düzgün yoldur. Cənubi Qafqazda Amerika Birləşmiş Ştatları potensial tərəfdaş kimi çıxış edə bilər. Çünki Biden administrasiyası bundan çox maraqlıdır. Söhbət Quam ölkələri terminindən gedir. Azərbaycan və Gürcüstan Cənubi Qafqazda ən yaxşı müttəfiqdirlər. Hazırda Gürcüstan öz iqtisadiyyatını inkişaf etdirir. Siz də post-konflikt dövrünə qədəm qoymuşsunuz və bərpa işlər aparırsınız. Cənubi Qafqaz ölkələrində ən böyük resurslar sizin ölkəyə məxsusdur. Uzun müddət Amerika Birləşmiş Ştatları neft və qazın işlənməsi baxımından arxa planda qalmışdı. Hesab edirəm ki, Amerika Birləşmiş Ştatları hazırda əməkdaşlığa daha çox açıq ola bilər. Və Biden administrasiyası bununla bağlı öz mövqeyini aydın şəkildə ortaya qoydu. Ümumiyyətlə, Quam ölkələri həqiqi müttəfiqlər hesab edilir. Bundan başqa, bizim Mərkəzi Asiyada marağımız var. Qazaxıstan, Özbəkistan, Türkmənistan əməkdaşlıq üçün əlverişli ölkələrdir. Buna görə də mən düşünürəm ki, beynəlxalq hüquq çərçivəsində ədalətə nail ola biləcək, digər tərəfdən Azərbaycan müttəfiqlərə müraciət etməlidir. Çünki nəzərə alaq ki, Birləşmiş Millətlər Təşkilatı da elə Amerika Birləşmiş Ştatlarında yerləşir. So I think the appealing to the international law on one hand and then appealing to allies, you know, in the United Nations and the United States are the two ways that Azerbaijan can get justice in these circumstances. Prezident Əliyev ilk dəfə olaraq Zəngəzur dəhlizi ifadəsini işlətdi. Bu, əslində 10 noyabr tarixli bəyanatın tərkib hissəsi idi. Siz bu termini necə izah edərdiniz? Bundan başqa Qərbi Avropa, eləcə də Amerika Birləşmiş Ştatlarının dəhlizdəki iqtisadi və digər sahələr üzrə rolunu necə açıqlayardınız? I think the term corridor itself is significant in that it shows that Hesab edirəm ki, Zəngəzur dəhlizi ifadəsi Azərbaycanın əlaqələri möhkəmləndirilməsindən irəli gəlir. Çünki Azərbaycan regionun təcridinə yol vermək istəmir. Bu, hazırda ən vacib siyasətdir. Amerika Birləşmiş Ştatları və Avropa bu regionda fəal iştirak etməlidirlər. 90-cı illərdəki Qarabağ müharibəsində Azərbaycan və Amerika Birləşmiş Ştatlarının rolu o qədər fəal deyildi. Onlar qanunun aliliyini qorumadılar. Artıq münaqişə hərbi yolla həll edilib. Hesab edirəm ki, belə bir vəziyyətdə bu ölkələr iqtisadi imkanlardan istifadə edə bilərlər. Bu, onlara böyük məlumatlar qazandıracaq. Region ölkələrinin ərazi bütövlüyü və oxşar prinsiplər barədə. Biz Biden administrasiyasından Cənubi Qafqaz regionunda nələri gözləyirik? Siz haqlı olaraq vurguladınız ki, Trump administrasiyası Qarabağda gedən müharibədə təzyiqlər göstərmədi. Çünki Amerika Birləşmiş Ştatları Azərbaycanın ərazi bütövlüyünü həmişə dəstəkləyib. Biz Cənubi Qafqaz və ümumiyyətlə Azərbaycanı götürsək, Biden administrasiyasından gələcəkdə nələri gözləyəcəyik? Well, I think, first of all, we have to involve the US Congress too, because they're the Armenian diaspora has Mən hesab edirəm ki, ilk növbədə biz Amerika Birləşmiş Ştatları konqresini cəlb etməliyik. Çünki orada erməni diasporunun təsir dairəsi var. Demirəm ki, gücü, amma kifayət qədər. İlk növbədə 907-ci düzəliş aradan qaldırılmalıdır. Bu, ildən ilə qüvvədə qalır. Amma Bideni məcbur etməli ki, bunu aradan qaldırılmalıdır. İnanmıram ki, erməni diasporu əvvəlki gücə malikdir. O, kongresin bəzi üzvlərinə daha çox təsir göstərir. Məsələn, kongresin özündə o qədər güclü deyil. Xüsusilə ötən seçkilərdir. Trumpa siyasi ihanələr edilmişdir. Amma Trump onları yerinə yetirmədi. O, müharibə dövründə özünü kənara çəkdi. Düşünürəm ki, bu da onları güclü olmamaları barədə düşünməyə vadar etdi. Biz, Ağ Ev, Dövlət Departamenti olaraq regionda yeni münasibətlər barədə düşünməliyik. Erməni diasporu bu zaman uzaqda dayanacaq. Çünki diaspora müttəfiqlərin olduğu Quam hərəkatı qarşısında, xüsusilə Azərbaycanın qarşısında tab gətirə bilməz. Mən düşünürəm ki, bu növbəti siz Biden administrasiyasının bu məqsədlər üzrə qabarıq fəaliyyətinin şahidi olacaqsınız. In the administration towards those goals. About the President Aliyev dedi ki, Qarabağ məsələsi artıq həll olunub. Siz bir araşdırmaçı kimi gələcək vəziyyəti necə dəyərləndirərdiniz? I believe that there are some parts that are fully resolved. Düşünürəm ki, məsələ öz həllini tapıb. Bunun əsasında gələcəkdə görüləcək bəzi işlər var. Prezident Aliyev
Azərbaycan, Rusiya və Ermənistan arasında imzalanmış üç tərəfli bəyanatı düzgün ifadə edir. Bununla da Ermənistanın baş naziri Paşinyan Azərbaycanın dünya miqyasında tanınan ərazi bütövlüyünü etiraf etməyə məcbur oldu. Bununla bağlı artıq hər hansı mübahisədən söz gedə bilməz. Əvvəllər onların iddiaları var idi, amma hazırda Azərbaycan bu məsələdə çox möhkəm dayanıb. Qarabağ Azərbaycanın torpağıdır. For now, this topic is not being addressed. They're just being allowed to stay, but I think in the future this could be a problematic situation. Exactly. From the first day of this conflict, United States. Münaqişənin birinci günündən Amerika Birləşmiş Ştatları Azərbaycanın ərazi bütövlüyünü dəstəklədi. Mənim sonuncu sualım da məhz çalışdığınız mərkəzin idarə heyətinin üzvü kimi Azərbaycanla bağlı gələcək planlarınız barədədir. The plans of your center about Azerbaijan, about the situation which you follow here, about the Karabakh situation. Purpose is going to be in two directions. Bizim məqsədlərimiz iki istiqamətdə olacaq. Qarabağ, onun qurbanları və günə dəymişlərə əziyyət çəkmiş dinç sakinlərimiz haqqında məlumatların dərc etdirilməsi. Çünki beynəlxalq ictimaiyyət bu barədə bilməlidir. Bu əsasən iki sahəni əhatə edəcək. Biri qurbanlar və dağıntılar, digəri tərəfdaşlıq məsələləri. Çox təşəkkür edirik suallarımızı ətraflı şəkildə cavablandırdığınıza görə minnətdarıq. In future, the plans from your center about the Azerbaijan, about the situation here in Karabakh. Thank you. Qeyd eləyək ki, biz hazırda Azərbaycanda səfərdə olan Amerika Birləşmiş Ştatları Beynəlxalq Münaqişələrin Həlli Mərkəzi İdarə Heyətinin üzvü Christopher Chamber və elə həmin mərkəzin araşdırmacısı Austin Coyton'la söhbətləşdik. Salamat qalın.